Ağstafa rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində bir nəfər rayon sakinini fala baxmaq adı ilə aldadaraq onun pulunu mənimsəyən Bakı şəhər sakini Gülarə Abiyeva saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan Yeni Sabah Aza verilən məlumata görə araşdırmalar zamanı məlum olub ki, Gülarə Abiyeva Ağstafa rayonuna gələrək rayon sakininin qohumlarının məzarında cadı olduğunu bildirib və ondan həmin cadının tapılmasına görə 2.000 manat pul alıb. Gülarə Abiyeva bir neçə ay sonra yenidən rayona gələrək həmin vətəndaşla görüşüb, eyni ritualı təkrar edərək vətəndaşın əlavə olaraq daha 2.000 manatını belədüzluq yolu ilə mənimsəyib. Bir müddət sonra üçüncü dəfə rayona gələn Gülarə Abiyeva məqsədinə çatmadan polis əməkdaşları tərəfindən saxlanılaraq polis şöbəsinə gətirilib. Faktla bağlı araşdırmalar davam etdirilir.